Kanalımıza müraciət edən sahibkar Nazilə Quliyeva və Türkan qəsəbəsi sakinləri bildirirlər ki, Paşa Holding'in adından istifadə edən Ramil, Aqil və Ceyhun adlı şəxslər bir neçə sahibkardan daş karxanalarını mənimsəyərək daşlarını satıblar. Nazilə xanım və nümayəndəsi bildirir ki, artıq onların da daş karxanası əllərindən alınır. Sözü gedən məsələ ilə bağlı sahibkarın işçiləri eyni zamanda qəsəbə sakinləri də narazılığını bildirir. Təfərrüatlar video reportajda. Xəzər rayon Türkan qəsəbə sakini Vüqar Əmirov, Nazilə xanımın səlahiyyətli nümayəndəsi olaraq biz bugünləri müraciət etmək istəyirik müəyyən qurumlara, müəyyən səlahiyyətli şəxslərə. Nazilə xanım bugünləri Türkan qəsəbəsində yerləşən daş karxanasının deməli sahibidir, direktorudur. Deməli onun əlindən bugün çox təəssüflər olsun ki, 21-ci əsrdə müəyyən adamların adından daş karxanası əlindən alınır. Yəni deyirlər ki, bu biz Arif Paşayev cənablarının adamlarıyıq. Gəlib Türkan qəsəbəsində nə istəsək edə bilərik. Yəni Aqil, Ceyhun və Ramil adlı şəxslər Paşa Holding'in adından istifadə edərək vətəndaşların əlindən bir neçəsinin sahibkarların Türkan qəsəbəsində yerləşən karxanaları alıb, doğrayıb daşlarını satır. İndi isə gəlib söhbət Nazilə xanıma çatıb ki, Nazilə xanımdan da alınsın onun yəni fəaliyyət göstərdiyi daş karxanası. Hansı ki, bu daş karxanası əgər doğrudan da mı olmazsa, dövlətin qanunu varsa ki, bu fəaliyyət göstərməsin, bağlasınlar daş karxanasını, bilək ki, hə, rəsmi qaydada sənəd müqabilində bu daş karxanası bağlandı. Amma çox təəssüflər olsun ki, Nazilə xanıma göstəriş verilir ki, daş karxanasını işlətmə, sonra isə müəyyən insanlar peyda olub, adlarını çəkdiyim şəxslər Paşa Holding'in adından istifadə edərək gəlib karxananı getirir. Orada indi birazdan çəkilişlər edəcəksiniz, görəcəksiniz, həmin karxanadan daş çıxadıb satırlar. Əgər bu doğrudan da olmazsa, niyə görə qanun ancaq və ancaq kasıblar üçündür və bələnciyinə, yəni aciz xanımlar üçündür. Bunun əlində sənədlər var, Nazilə xanımın rəsmi qaydada çıxarışlar, sənədlər var. Ona baxmayaraq, sənədi olan karxananı əlindən alırlar, artıq fəaliyyətə başlayıblar. Bir neçə dəfə, yəni orada texnikaları var, kombayn, palasovka, müəyyən yüksək, bu vaqonlar da onlarındır, getirib qoyublar. Bu necə şeydir, necə işdir, biz anlaya bilmirik. Biz indi bir belə vətəndaş, bir belə vətəndaş Türkan sakinləri həmin nəzakət qanımın işçiləridir, bu sahibkarın. Bunlar yığışıblar ki, ailələrinə 5 manat çörək pulu aparırlar. Amma çox təəssüf ki, bugünləri bunlar işlərindən uzaqlaşıb, Paşa Holding'in adından istifadə edən, adını sadaladığım şəxslər bugünləri burada fəaliyyət göstərməkdədir. Əgər bu olmazsa, niyə görə onları olur? Qanun eynidir. Cənab Prezidentimiz İlham Əliyev cənabları hər zaman bildirir ki, qanun şahdır, şah qanun deyil. Bunu ulu öndərimiz də demişdir. Amma ona baxmayaraq, çox təəssüf ki, Türkiyədə bələnçiyinə insanlar ediblər şahı qanun. Mən müraciət etmək istəyirəm aidiyyatı qurumlara və cənab prezidentimizə və Mehriban xanıma müraciət edirəm. Xanım Mehriban xanım Əliyeva Xəzər rayonunun 15 ildən yuxarı deputatı oldu. Sonra vitse-prezident seçildi. Xanımımıza müraciət edirəm. Hörmətli bizim Xəzər rayonunun keçmiş deputatı və hazırki vitse-prezidentimiz Mehriban xanım Əliyeva və cənab prezidentimiz və bizim nazirlərimiz sizlərə üz tuturuq. Bir vələbə vətəndaş adından müraciət edirəm. Bu xanımın adından müraciət edirəm. Səlahiyyətli nümayəndə olaraq müraciət edirəm ki, bu özbaşınalığa yəni bir diqqət yetirəsiniz. Bu adını sadaladığım, deməli Aqil adlı şəxsdir, Ceyhun adlı şəxsdir və Ramin adlı şəxsdir. Bunlar Paşa Holding'in adından istifadə edirlər. Bunları cəzalandırasınız. Əgər doğrudan da bu daş karxanasını işlətmək olmazsa, doğrudan da bu göstəriş varsa, niyə görə
bu xanıma olmaz və digər vətəndaşlara olmaz, amma bunlar edə bilərlər. Bunlar özbaşınalıq edə bilərlər. Hansı ki, bu xanım sənədlər müqabilində daşqar xanasını işlədirdi. Bu nə kimi doğrudur? Danışanda da deyir, mənim pulum var, artıq Türkiyəmdə bir neçə dənə daş karxanasını doğrayıb, satıb, doğrudan da bu insanın pulu var, bunun adamları var, bunun arxasında özü fikirləşdiyi kimi dırnaq arası polisləri var, polis adına ilə ki olan. Qorxudur ki, həmin aqil adlı şəxs ki, mənim adamlarım var, kim danışsa mən ona həbsə attırarım, mən Poşoldengin işçisiyəm, mənim arxamda böyük qüvvələr var, gəlib apartdırıram sizi. Niyə görə apartdırır? Hansı əsrdə yaşayırıq? 21-ci əsrdir. Bizim cənab prezidentimiz deyib ictimai qınaq olsun. Mən də bugünləri ictimai nəzarətin işçisi olaraq və vətəndaş olaraq müraciət edirəm ki, bu özbaşınalığa son qoyulsun. 2 ildir bu müəssisəni mənim əlimdən alıb Aqil, Ramil, bir də deməli Ceyhun. Onlar mənim əlimdən bu karxananı alıblar və deyirlər ki, bu Arif Paşayevindir. Biz Arif Paşayevə aparıb pul veririk. Halbuki deyir, biz buranı ağac əkirik, nə bilim neynirik. Halbuki sonra Arif Paşayevə alladıblar ki, biz burada ağac əkəcəyik, daşları çəkirik qırağa, amma yalan deyirlər. Özləri burada deməli Arif Paşayevdən də pul alırlar, karxananı da işlədirlər, bu yandan da pul alırlar. Mənə də imkan vermirlər ki, möhtərəm prezidentimiz İlham Əliyev deyir ki, sahibkarlara dəyməyin. Amma mən sahibkara, mənə imkan vermirlər. Bax, bu da mənim yetimimdir. Deməli, aqil kimilər yiyir, amma mənim yetimim qalıb, bax, beləncənə aç susuz. Mənim obyektim ola-ola, mənim şirkətim ola-ola, mənim oğlum qalıb aç susuz. Xahiş edirəm, bu söhbəti Arif Paşayev də eşitsin, bu televizorla hamısını eşitsin, bilsin. Bəlkə də onun xəbəri yoxdur. Xahiş edirəm, buna bir əncam çəkin, buna bir ölçü götürün. Mən xahiş edirəm, mənim uşağım qalıb, bax, yetim açsız, amma aqil yiyir. Aqil yiyir mənim məsəmi. Mən bu qədər cəmaatı çörək verirəm, dolandırıram. Bu qədər cəmaatı hamısını kənarlaşdırıb, özü də deyir ki, mənim dayım Arif Paşayevdir, sən mənə heç də eləyə bilməsən, get hara istəyirsən, get müraciət elə. Mən də sizə xahiş edirəm, müraciət edirəm, bunu verin rütublara, hamısı bu Arif Paşayevdir, hamısı eşitsin, bilsin. Bəlkə də onun xəbəri yoxdur. Amma İlham, prezidentimiz İlham Əliyev deyir ki, sahibkarlara dəymək. Budur sahibkara əl vurmamaq, əl dəyməmək. Mən işığın pulunu verirəm, mən hökumətin pulunu verirəm, mən büdcəyə pul köçürdürəm, məni kənarlaşdırıb, özü heç işığa da vermir, heç nəyə pul vermir, ancaq özü öz cibinə işləyir. Bir belə cəmaat burada işləyir. Bu nə deməkdir? Bu cəmaat acından ölsün, yəni bir belə cəmaat. Bir ailəsi var, xırdı uşaqlar və xəstə gələn, mən boyuna donarım. Belə şey olar. Tələbimizdir ki, bunlar çıxsın, geçsin buradan və bir şey. Əli, bu nə eləyən Xoceyn kimdir burada atamanlıq eləyən? Aqil. Adildir, qabildir, mən bilmirəm. Şimdi hər kəs burada cəmaatə yazıqı gəlsin, bu cəmaat kəsib adam var, damdır burada. Körək filan bacım, 5 man, 2 man burada ne eləyək, arda uğurluq eləyək, banditlik eləyək, ne eləyək? İşləyir burada cəmaat da kəsibdir, bunlar hamısı yuvay adamlardır bunlar. Nə gəlib beyan burada, qoçuluq eləyirlər burada. Aldıyı qoymur cəmaatı da yaşamaq da. Hər kəsini qoymur. Mən tanımıram məçuları. Hədə işləmişəm, gəlmişəm, qoca işləyəm, kim də işləyəm. Belə şey ola. Bu nə deməkdir? Ölkə dərəbəklidir, nədir? Qoçuluqdur, nədir? Suğra hükümətidir. Bu bizim ölkəmizdir, bizim yaşayırıq burada. Hədə şey ola, sorpağımızdır da. Mənim atamın karxanasını aqil attı şəx, gəldi bura. Gəldim, gördüm, Yaponski işləyir burada. Sual verdim, neyin üstüne burada? Dedi, buralara ağa çekecek. Süfte bismillah. Ağa çekecek, ben bir daxil eləmedim işe. Dedim, Allah xeyri bizi versin, devlet tarafından gelmişsiniz, ekün. Bir söz demedim, çıxdım getdim kende. Çıxdım getdim kende, 3 gün, 5 gün keçdi. Gördüm, bu kişinin oğlu burada karxana işlidir, yeri üstünü açır tezeden. Geldim, bulağına şey dedim biraz, ağız-bağızı verdim. Mənə dedi ki, sənə verəcəyik polisə, bələlə, işimizə müdaxilə edirsən, işimizi qoymursan, işləyək, ağa çəkək. Dedim, ay qardaş, sən burada ağa çəkmirsən, axı. Sən burada karxana işlədmək yer açırsan.
Bələ gəldi də başıma. Sonra dedi ki, ayağım mənim bələ oldu, gələ bilmədim. Dabağımın altını kestilər. Şəkər adamam. 300 şəkərlə gezirəm. Heç bilmirəm mənim başıma nə gələcək bundan yana. Xahiş edirəm dövlətimizdən, dövlət başçımızdan bu işə bir əmcam çəksin. Mənim də balalarım var, 4 dənə balam var. Nə bilim valla. Dövlətimdən xahiş edirəm ki, bu işə əmcam çəksin. Ağsaqqalı adından da ki, istifadə edirlər. Deyir, bizim adamımız var. Kimin bizim adamı? Arif Paşayevin. Bəli, Arif Paşayevin adından istifadə edirlər. Deyir, bizim adamımız, bizim də adamımız dövlətimizdir da. Biz dövlətimizi arxan alırıq, dövlətimizdən kömək istəyirik. Deməli, 2018-ci ildə Qran Agro şirkət, yəni bura gələrək Paşa Holdingin adından istifadə elədilər. Yəni sonradan biz bildik ki, Qran Agro şirkət, Paşa Holding xeyir, Qran Agro şirkət özü, yəni bu torpaqları, yəni özü götürüb Paşa Holdingin adından istifadə elədilər. Günün bu günə qədər, yəni o vaxtdan istifadə olunur. Biz bu vaxta qədər bilmirdik ki, yəni bura, yəni Qran Agronda biz Paşa Holdingin yəni əraziləri bilmişik. Bir 4 ay bundan qabaq ekologiya tərəfindən gəldi. Maşenlik ağı ilə 1.365.000 cərimə yazıldı. Ondan sonra yəni biz bilmişik ki, həqiqətən bu yerlər Paşa Holdingin deyil, Qran Agroya məxsusdur. Qran Agroda ağıl dəfələrlə bizim özümüzə deyib ki, Ramil Əzizov, Ceyhun müəllimə mən aparıb buradan pul verirəm. Yəni 40 min aparıb verib, 18 min aparıb verib, 12 min pul verib. Sonra özü məhkəməyə düşüb hal-hazırdadır ki, yəni Kommersiya məhkəməsində yəni borca görə yəni proses gedir. Polisə zəng vurub, polisə yəni veriblər bizim özümüzü. Yəni burada ruhi dat şəxs var idi. Onların yəni çəkicisi, nəzarətçisi idi. Yəni bizə 100 kez zəng vurub, 100 kez qədər polisə hədələyirdilər bizi. Polisə dəvət ediblər bəli. Yəni nə deyib orası? Baş görsün demədi, dedi ki, ora yaxınlaşmayın, o ərazilər yəni ağıllə aiddir onların. Elə bir Abşeron rayon icra hakimiyyəti tərəfindən Qran Agro şirkət müqavilə bağlayıb. Qran 2 yəni şirkət Abşeron rayon icra hakimiyyəti Qran Agro ilə müqavilə bağlayıb. Qran Agro da götürüb özündən Ağil ilə müqavilə bağlı, bu qeyri-qanunsuzdur. Qeyri-qanunsuzdur. Yəni bu heç bir dərəcədə düzgün deyil. Rəsmi sənəd onu göstərdilər. Bəli, bəli. Hər obyektdən də ayda, yəni 2000 bu obyektdən, 2000 o bir obyektdən, 2000 də Zahidin obyektindən götürərək, yəni bu pullarla deyirdi ki, o pul verdiyi pullardan əlavə, verdiyi summalardan əlavə o pulları deyir, aparım mən Qran Agro şirkəti rəhbəri direktoru Ceyhun müəllimə çatdırıram. Yəni Aqil özü şəxsən, yəni bu ərazilərin də bugünkü günə qədər, yəni 3 il 4 il bundan qabaq ki vaxtı da bugünkü gündə də buraların çəkilişləri, videoları məndə yəni yazılı sürətdə var telefonumda. Yəni videoda çəkilib buradan bütün kənd yararlanır. Bütün kənd demək olar ki bu sahədən yararlanır. Buradan dolanır. Burada işləyirsiniz deyək. İndi işləyirdim, vaxtı kən işləyirdim. Hətta ondan əvvəl də, məsəl üçün, 100 il bundan qabaq ki, sənədlər də var ki, bu torpaqlar bizə məxsusdur, baba kimi, baba torpaqlar kimi bizə məxsusdur. Biz də gözləyirik ki, indi Rəşid müəllim idi, Seyfəlik idi, kesirdilər, öz kənd adamımızı kesib qutarandan sonra torpaqlar yenə özümüzə qalacaq. İstifadə üçün? İstifadə üçün, çünki sabah oğlum əskər gələcək, əskərlikdən gəldim, onun üçün evi harada tikəcəm. Deyir ki, 2 il kesim, 2 ildən sonra ağac əkəcəm. Bu yerləri veriblər ağac əkməyə. Bu torpaq sahəsi, əgər ağac üçün ayrılırsa, bu tavanın üstündə şey ayrılır. Əgər ağac üçün ayrılırsa, bu daşın üstündə şey ayrılır. Bu sahibkarlarımız var idi, öz sahibkarlarımız kesirdi daşını. Gəlir onları qovlayıb, ağacı Arif Paşayevin adından istifadə edirlər ki, Arif Paşayevin Paşa Holdingdir. Ağac salacaq, bağ salacaq. Sürəyin nədir? Mən onlara bu sualı verdim ki, sabah mənim oğlum əskərlikdən gələndən sonra Paşa Holdingin ağacında yaşamalıdır. Ondan nə dedilər? Dedi ki, hamısı dolanacaq, hamısı yaxşı olacaq. Dedim, o müəssisədən, aşağıdakı müəssisədən get 10% kənd sakini çıxart mənim üçün. Görüm, hansı müəssisə kənd adamı işə götürüblər. Və nəticədə gördünüz ki, ağac yerinə daş kəsirlər. Daş kəsirlər. Götürüb kombayn qoyub daş kəsir burada. Və siz də buna etiraz edirsiniz? Biz də ona etiraz edirik. Bax, 100 ilin sənəti var.
100 ilin sənəti var əlimdə. Qeyd edək ki, Kanal 13 səsləndirilən fikirlərə görə məsuliyyət daşımır. Qarşı tərəfin mövqeyini isə dərc etməyə hazırıq.